Xırdalan şəhərinin mərkəzində Kristal bir yaşayış kompleksdə yeni tikili binasında ümumi sahəsi 45 kvadrat təşkil edən studiya tipli 2 otağa düzəlmə mənzilimiz satışa çıxıb. Qonaq otağından çəkişə başladım, əziz dostlar. Kifayət qədər qonaq otağının genişliyi var, əziz dostlar. Lüstr və pərdələr asılıb, mətbəx mebellə təchiz olunub. Bina tam yaşayışlı, yeni tikili binası təhvil verilib artıq. Kupçalıdır, əziz dostlar. 94 min manat start qiymət təyin olunub. Alıb rahatlıqla 450 manata kirayə verə bilərsiniz. Bu kvadratın bu təmirlə demək olar ki, bu qiymətə mənzil yoxdur, əziz dostlar. Bu kompleksdə yeni tikili binasında. Bura qonaq otağı idi, studiya tiplidir, amma qanuni bu şirkətin öz etdiyi proyekt, əziz dostlar. Yəni demoxotu bu burada yerləşir, görünür orada, gözlə mətbəx mebelinin üzərində. Əsas qapıdan giriş isə belə bir dəhlizi, sol tərəfdə qardırob şkafı yığılıb. Burada ümumi sanuzeli, yaşanmamış mənzildir. Kim alsa birinci o köçüb yaşayacaq inşallah. Demək, burada yataq otağıdır. Yataq otağından da eyvana çıxış var. Evin isitmə sistemi kombidir. Kombi ilə təchiz olunub, əziz dostlar. Hündür birinci mərtəbədə, ikinci mərtəbə hündürlüyündədir, əziz dostlar. Özünüz gəlib şahidi olacaqsınız. 2 mərtəbəli yeraltı dayanacağı var bu kompleksin. Kupçalıdır, əziz dostlar. Nömrəmiz profildə qeyd olunub. 94 min manata, bu qiymətə Kristalda belə bir şəraitdə yaşanmamış mənzil bu qiymətə yoxdur. 055 244 66 65 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Bu günlük bu qədər.